Salamlar, hər vaxtınız xeyir olsun. Yeni gündə xoş gördük hər birinizi. Yazdığınız rəyləri sevə-sevə oxuyuram. Keçən dəfə bəziləriniz yazmışdınız ki, çox istədiyimiz halda oruc tuta bilmirik. Halbuki çox ürəkdən istəyirik, amma sonra pis təsir eləyir. Müxtəlif səbəblər göstərənlər vardı. Peyğəmbərimizin olduğu bir səfərdə səhabələrin deməli az bir hissəsi oruc tutur, digərləri isə tutmurdu. Çox isti hava vardı, bir yerdə dayanmışdılar. Kimin artıq paltarları vardısa kölgələnə bilirdi. Bəziləri isə günəşdən əli ilə qorunurdu. Oruç tutanlar halsızlıqdan hərəkətsiz qalmışdılar. Oruçsuzlar isə çadırlar qurub heyvanları suluyurdular. Yaxşı, bəs sizcə günün savabı kimə yazılar? Əlbəttə ki, həmin gün oruç tutmayanlara, elə Peyğəmbərimiz də belə buyurdu ki, bugün savabı sizlər üçün yazılır. Əgər oruç sizin səhhətinizə xətər gətirirsə, sizin sağlığınıza ziyan gətirirsə, sizə uyğun deyilsə, yəni nə xəstəliyiniz ola bilər, bundan əlavə, məsələn, oruç tutub bütün günü halsız olursunuz, evə, ailəyə, uşağa baxmağa halınız, enerjiniz çatmırsa, əlbəttə ki, belə orucudan orucu tutmasanız daha sərfəli olar həm ailəniz, həm özünüz üçün. Çünki istənilən ibadət hansı olursa olsun, Allah yolunda, din yolunda, bunlar hamısı bizim ailəmizi, sevdiklərimizi, özümüzü xoşbəxt hiss etməyimiz üçündür. Bir müsəlman ibadət adına özünə zərər verirsə, öz sağlığına, özünə həm cismani, həm mənəvi ziyan verirsə, bunun heç bir savabı yazılmaz. Düşünmürəm ki, Allaha da bu hərəkət xoş gələr. Allahdan hamıya oruç tutmağı bacaracaq qədər sağlıq arzulayıram. İndi nə düzəldirsən? Sən heç işin qutamır, maşallah. Uşaq o dərs öyrətdin? Kitab oxudun? Да, я с Ванушкой, я почитала Вану сказку, там всего лишь 5 страниц. И там она ответила на все вопросы. Инди, не ищешься? А сейчас я фрукты. Вот тарелка с фруктами. Бананы и яблок. Морковь. Сара. Алма. Банан. Доллар еще. Я хочу Тарелка надо? Тарелка. Тарелка надо, Азербайджан. Бошкап. Без ерчучу надо? Да. Ерчучу. Да, ерчучу. Ерчучу. Ерчучу? А это что? Морков. Ерчучу. Морковка – это корни, да? Они под землей растут. Hazırdı? Hə. Qəşək, deyəcədən oturun, yiyin. Amma xırda-xırda. Вот так стрелочки надо рисовать. Теперь я еще там морковку добавляю. Мама, а в борщ добавляют капусту? Конечно, для соуса чадам да. Не для ступки. Давай, вот капуста. Помыли ли сандасу? Она не хочет помочь. Чемели и бать? Да, вот, и вот так стрелочки. О, стой, давай на лодку поедем. На лодку, вот лодку. Что за инклюзия? Компота на то, что да. Сен принти с нифин дэсэн, или не сэнай бану? Молодец. Давай. Сэ дэрсэ злохи, и мама дэйр ишлансэн. Ой, Biraz vaxtımız var. Metro ilə gedəsiydik. Rəşdən yoldaşa parası oldu. Maşınla vaxtımız qaldı. O vaxtda kimi Qumral dərsini oxuyur. Mən də gedim yığışlanım. Privet, Bana. Bana, hərə gedirsən? Hərə, mamiyə bax. Cırk nədir? Nağarastan cırkda. Ну там обычно какие-то показывают животные приводят. Там балерина бывает? Да, там бывает. Еще там, там ну там куча там да. Как балерина? Балерина ладно, тарони, бано. Эле?
Sen onu hardan öyrənmisən? Sağ ol, təşəkkürlər. Hazırdılar necə də oynamağa. Ha, deyəliyin siz dərsinizi yaxşı. Təzdən qış gəlib Moskvaya. Soyuq. Gəlin, gəlin. Gəlin. Açarımızı versin. Gel kalkak da. Dünənki canlı yayında da gördüyünüz kimi uşaqlara çirkə gətirmişik. Cirk Aquamarin adlanır, yəni Google'da yazsanız gələsdir. Metro Proletarskıda ən yaxın metro stansiyası 10 dəqiqəlik. Tamaşa cirk başlamamışdan haradasa 1-40 dəqiqə əvvəl uşaqları foyədə əyləndirirlər bu şəkildə. Oyunlar oynayırlar, kiçik yarışlar keçirdirlər, əyləngəli olsun deyə. Biz də biraz tez gəlmişik deyə oynayır uşaqlar. Biletləri sorursanız 250 rubuldan başlayır. Ta ki, yuxarı qədər, yəni ən qabaq riyadların qiyməti baxı olur. Amma biz, məsələn, arxa riyada bilet aldıq. Alarkən baxdım ki, qabaqdakı biletlər satılmayıb. Yəni, sonra arxada oturanları qabağa çəkirdirlər. Yəni, bu şəkildə ekonomiya olmuş oldu biletlərimizə. Balniyə bilet almamışdım. 6 yaşa qədər biletsiz icazə var. Ananın qucağında otura bilər. Düzdür, qucağımda oturmadı. Kifayət qədər yeri olduğundan. Qısa məlumat verdim ki, Moskvada yaşayanlar soruşacaqsınız, bilirəm, maraqlı gələsdir. Tamaşa özü çox maraqlı tamaşadır, musiqilidir. Cirk deyəndə, məsələn, belə fillər, dəvələr, belə heyvanlar yoxdur. Yəni, böyük Moskva cirki kimi deyil. Kiçik heyvanlardır, daha çox klonlardır, musiqilidir, müğənilərdir. Yəni ki, çox fərqli atmosferası var, konsert kimidir həm də. Arzu tutun. Gel olan yanına da. Yaxşı. Manetka? Yaxşı verəyəm. Açdın da mı? İndi sənə jelaniya nədir? Arzu, mamiyə dinə sonra. Nədir jelaniya? Kukla. Kukla? Bana deyir, arzu tutum, gətik salım. İndi deyirəm, arzun nədir? Deyir, kukla. Kukla, nə edirsən, ay bana, elə də arzu. Ər. Açdın? Sağ ol. Baxın, səhnədir bu səhnənin arxası. Dünən canlı yayımda görənlər görmüşsün. Çox qəşəngdir. Bir də rəşdi ilə çəkilir, görürük kimsə. Bu da səhnədir. O da beli xat, arxa. Xanın kökün kızlarım ara çəkdi. Thank you.
yarım saat fasilə verdilər tamaşa arası. O zaman heyvanlarla şəkil çəkdirdik. Bir böyük itlə şəkil çəkdirə bilərik. Bir də göyərçinlərdir, gətiriblər. Хорошие песни. Готовы так сделать? Да. Тогда еще раз аплодисменты для артистов. И поднимаемся на сцену. По переулкам бродит лето, солнце льет с прям срыв. Потупись, как ты вошла в мои мечты. İstədim səhnənin arxasını çəkin, mənə həmçə maraqlı olan yerdir. Hazırlıq əşyaları, paltarlar olan yerlər, parka səhnə arxası. Belə tamaşa çeşdi, çiçək fragmentlər sizə göstərdim. Burada da uşaqlar şəkil çəkdirirlər. Bizimkilər də istədilər bura velosiped deyəsən bu, yoxsa motosiklet. Qədimi bir şeydir, motosiklet yəqin. Tema yolunda, yəqin yeni bir temasıdır. Şəkilimizi çıxarmağa gəlmişim. 300, 500, 800. Stasiya bax. Bu da bizim şəkilimiz. Banuya. Banunun ağzına, banuş nə ilə durdu? Türk əyləncəmiz başa çatdı, evə qayıdırıq. Uşaqları bugün tezdən durdurmuşdum. Tamaşa saat 12-yə idi. Dedim, saat 11-ə, 10-a hazır olmaq lazımdır. Uzaqdır deyə bizdən. Banu yatıb artıq yorulub. Qucağımda yuxuya gedib. Axşam yeməyinin vaxtıdır. Gedərkən soyuducudan steak üçün ayırdığım əti çıxarmışdım. İlyasın ən sevdiyi yeməkdir.
Onu istəyirəm hazırlayım, marinadlaşdırım, kənara qoyum. Hələ ki, üzərinə duz əlavə elədim. Bu kəsli yotudur, adı yazımdan çıxmışdı. Kəç otu, duru yağ, soya sosu, bir çay qaşığı da şəkər tozu, bir də zövqə görə isti ot əlavə eləyib qarışdırıram. Belə hadisa 1 saat, saat yarım qalır. İstər soyucuda qalsın, sərin bir yerdə. Mənə görə ən dadlı marinad budur, ətə dad verən bu qaydadır. Sarımsaq da əzib qatmaq olar, içərisində istəsəniz 2 diş. Onda da yaxşı olur. Və bir də belə bir hissə limon çıxıram. Limon ətin həm turşuluğunu düzəldir, həm də ki, yumuşalmasına kömək eləyir. Belə bastırma əti kivi ilə eləyənlər olur. Kivi o zaman sərf eləyir ki, manqalda bişirirsən. Amma belə tavada yağ töşmədən bişirirsənsə, kivi əlverişli deyil. Onu da keçində yazmışdınız, ona görə bildirirəm. Həm kivinin yumuşaltması düz o qədər xoşuma gəlmir, çünki əti həddindən artıq belə çox yumuşaq eləyir. Və söz verdiyim kimi bir də ordubad kətəsi hazırlayıram. Bunu Təbəkkül A izləyicim yazmışdı ki, bunu hazırlasanız yaxşıdır çox. Mən də istədim bunu da hazırlayım. Naxçıvan kətəsi adlanır, ordubad kətəsi deyənlər var. Hətta çöçə deyirlər, ordubad çöçəsi. Daha dəqiqini siz bilərsiniz, mən hazırlayım, baxın. İstəyirəm ki, doğru hazırlayım. Həmin xanımın yazdığı reseptə uyğun edəcəyəm. 3 yumurta götürmüşəm. Bunun birini sarısına götürdüm ki, üzərinə əlavə edirəm. Burada 350 qram otaq temperaturunda yumuşalmış slivişni yağdır, yəni çərə yağıdır. Yumurtanın üzərinə əlavə edirəm. Daha sonra 1 yemək qaşığı duz, 1 çay qaşığı sarı çörək, 1 yemək qaşığı mayanı İliq suda əvvəldən qoymuşam ki, özünə gəlsin. Mayanı əlavə edəcəyəm. Bir də 2-3 stakan miqdarında xanım süt yazıb. Mən 2 stakanı əlavə edib qarışdırıram. 1,5 stakanı daha sonra əlavə edəcəyəm. 1 kilogram un üçün nəzərdə tutmuşam bu ölçüləri. Məlumat hissəsində dəqiqliklə qeyd edərəm. Reseptləri araşdırdım. Gördüm ki, bu çöçə reseptində, yəni Naxçıvan çöçəsində əsasən 1 stakan süt, 1 stakan xama və ya qatıq da götürülür. Amma mən bu xanımın yazdığı kimi edəcəyəm. 1 kilogram unu da banunun köməklə əliyirik. Anası hər yerin oldu. Aşağı saldı. Ayda, dumanlıq edədim bana. Sto da turizman. Testa. Sto. Testa. Sto ne tuz, например, тут. Спирог. Çete. Naxçıvan bizə yazıblar ki, bu reseptdə ordubad çəti kimi. Bağını tuturdu ki, kömək eləyəsəyəm, qıra bilmədim, bir yerdə hazırladıq, xəmirə yoğurmuşam və qoyuram acımağa özünə gəlsin. Baxın, yumuşaq, yup yumuşaq xəmir də ələ yapışmır, amma yumuşaqdır. O vaxta kimi içliyini hazırlayım. Bundan ötəri 4-5 dənə iri soğan götürmüşəm. Bunlardan biri ağdır, qalanları qırmızı soğandır. Yəni, istədiyinizdən istifadə edə bilərsiniz. Dad baxımından qırmızı soğana üstünlük verirlər, amma evdə ağ soğan varsa, o ilə də hazırlamaq olar işləyib. Soğanı ət maşından keçib, suyunu sıxırıq. 100 qram, 150 qram kimi yağda tavada qovururuq suyunu sıxandan sonra. Soğanın suyunu marla da tənzivin arasında sıxmaq olar. Mən belə süzgəclə istifadə elədim. Spatula köməkliyinə artıq suyu çıxarıram və yağda qovururam. Yarım kilo da qoz ləpəsi götürmüşəm. Qozu da eyni şəkildə ya blenderdən, ya da ət maşından keçirdib soğanın üzərinə əlavə edirəm. Qoz ləpəsini də 1-2 dəqiqə belə bu şəkildə qovururuq. İçliyimiz hazırdır. Burada da içliyə duz, istiot, sarı çöç əlavə olunur. İstiyot zövqə görə sarı çörək də bir çay qaşığı.
Qarışdırıb kənara qoyuram. İçliyim hazırdır. Xəmirim hələ acımayıb nəyəsə. Həmişə tez hazır olan instant maya istifadə edirdim. Bu dəfə ondan yox idi deyə şəkər brokun olan mayadan almışdım. Yəni gec mayalından. Ondan əlavə eləmişəm. Gördüm ki, hələ hazır olmur. Mən də keçdim o vaxta kimi axşam yeməyimi hazırlamağa. Steklərimi bişirdim. Yanına bir dənə də mərcu supu elədim ki, içərik. Bunu da sahurda yeyərəm, qismət olarsa hazırlayaram. Yəni, yeməkdən sonra hazırlayaram daha. Ev şəraitində steak bişirmək, evi dumana bürümək deməkdir. Tavaya yağ əlavə eləmirik. Ət bişib hazır olana qədər əlavə yağdan istifadə olunmur. Yəni, ətin öz yağı, bir də marinadı kifayətdir. Hər iki üzünü yandırmamaq şərti ilə belə qızartmaq kimi, yəni bişiririk. Steakin içi qırmızı qalır. Çox restoranlarda göstərirlər qanlı. Mən ilə istəmirəm. Biraz normadan artıq bişirirəm. Baxın, içərisi belədir. Məncə yaxşıdır. Bişməsi də normaldır. İnanın, langetdən də daha dadlı olur. Bu şəkildə hazırlayın əti bircə dəfə. Xəmirim nəhayət gözünə gəldi. Mən orucumu açdım. Yığışdırdım ortalığı. İndi xəmir işinə başlayaq. Bir dəfə də daha yoğururam ki, havası çıxsın. Duroj ətri, maya ətri çıxsın. Yumruluyub xırda kündələr şəklində yığıram. Bildiyim qədər ilə Naxçıvan çətəsini 3 içliklə hazırlamaq mümkündür. Qoz ləpəsi, soğan, qovurub. Və yaxud soğan qovurub lobya ilə, qaqa lobya, dənə lobya, maş deyirsiniz və yaxud. Və yaxud da ki, kartoşka ilə, kartofla hazırlayırlar. Yəni, mənim bildiyimi 3 üsuldur. Mən elə düşünürəm ki, ən dadlısı qozla, soğanla olar. Belə çiçik yayıb, çiçik kündələri çiçik şəkildə yayıb, üst-üstə yığıram 5-5, 10-10. İçlikdən qoyub, istəyir pəraşqı kimi, pirok kimi büküb, bir listədə haradasa 10-15 dəqiqə gözlədirik ki, yenidən artsın. Daha sonra 180 dərəcəli, 180-200 dərəcə arası sobada bişiririk, üzəri qızarana qədər. Bunu şəkər bura kimi də bükmək mümkün olar. Yəni, kim necə istəyirsə elə bükə bilər. Mən daha tez başa gəlsin deyə. Normal pirok kimi, pirajki kimi büşdüm. İndi göstərərəm. Xəmir özlüyündə çox gözəldir. Hazırlaya-hazırlaya onu deyim ki, artıq təbii ki, yəni bişib dadına da baxmışdım. Çox dadlıdır. Həqiqətən çox xoşuma gəldi. Resept kimi, həm belə qəlyan altı kimi, sahurda yemək kimi çox dadlı reseptdir. Buradan Təvəkkül xanıma, yəni Təvəkkül adı ilə yazan həmin xanıma təşəkkürümü bildirirəm resept üçün. Yəni yadıma saldığı üçün ki, hazırladım mən də onun sayəsində. Siz də əgər heç eləməmişsinizsə, bir dəfə belə bişirin. Sadədir, yəni burada çətin heç bir şey yoxdur, mayalı xəmir. Qozla soğan işləyir. Bişirməyə dəyər. Mən kündələri də iri götürmüşdüm. Həm də bərəkətli oldu. 1 kilogram ondan əməlli alındı. Sayını tam deyə bilməyəsəm. Son 3 köçə işləyim də qurtardı xəmirim də. Mənə görə ən yaxşı vəziyyət odur ki, yəni nə bişirsəm işliklə xəmir eyni zamanda qurtarsın. Bir list artıq sobada bişir. Bu da qalanları da bura hazırlayıb yığmışam. Üzərini bəzəmək də olar qaşıqla. Mən çəncərlə deşsinlər açmışam 3 yerdən. Çi forması itməsin, şişib bəzi tərəfləri. Bu artıq bişənlərdir. Bunları laf böyük götürmüşdüm, kündələrini iri-iri. Bu da növbəti listimdir. Bişməyə verirəm. Bayaqçı yumurtanın sarısına biraz da süt qarışdırdım. Oyla üzərinə çəkirəm qızarsın deyə. Verirəm pişməyə. Çox gözəldir, bana. Bak, keçikdə var. Bak, keçikdə var.
Uşaqlar yiyən yedilər, yeməyən qoydular, məktəb sumqalarına yığdılar. Çox xoşlanacaqdır, bax. Üçü də elə bildi ki, ət var içində. Uşaqların üçü də elə bildilər ki, ətlə bişirmişəm. Bilmədilər içində qozla soğandı. Hansı yedisə deyir ki, ətlə miyəsinə. Həqiqi çox tatlıdır, ləzzətlidir. Bir də biraz dadı, ləvənci dadına yaxındır. Xoşumuza gəldi yəni bizim. Hazırlıq deyə bilərsiniz, sahurda yemək olar. Süfrəyə vermək, uşaqların sumkasına qoymaq çox dadlıdır. Ətirlidir. Həm bana? Uşa gəldi? Gəldi. Çay sizimsə? Yes, sir. Yeah. Go ahead.